Ay, sikim sənin qəhbağzını, apasın Roma, sikim sənin bacını, sikim sənin hər şeyini, sikim sənin varını, yoxunu, cırıq, sən qulya çaşırsan, sikim sənin, baba, biləcə ananı, bacını bilər, qəhbə bilər, sən qulya çaşırsan, sikim sizin yaşayışınızı, sikim sizin hər şeyinizi bilər, o kimək oğru deyilsən, bilər, sikim Şeyh Hamzatın jurnalist ağzını bilər, sikim Rafiqin qapı qıçı olan ağzını bilər, qulağı yox deyil, sikim onun qəhbə ağzını bilər, atdı dizlərini yerə yalvarır deyil, sikim onun qəhbə ağzını mən, sikim Rüfətin qəhbə ağzını mən bilər, geçsin qulu tərəfindən tormuzunu götürsün, mən sikimi yiyirlər, bilər. Sikim Naxçıvanınız ağrı deyilsən, day oğlu. Sikim onun da qəhb ağzını, bilər. Sikim Albertin cırıq ağzını, bilər. Nə tez yadınızdan çıxdı, qəhbə. Sikim sənin hər şeyini. Bilər, bu Türkiyədə qaçırdı, bici, bilər. Albert, bici, bilidina. Sikim onun mən samazvanist qəhb ağzını. Sikim sizin hər şeyinizi, bilər. Sikim sizin qəhb ağzını, bilər. Cırıq, sən qulya çaşırsan, sikim sənin şahını, padişahını. Sikim sənin güvəndiyinin ağzını, sikim sizin xozbancit ağzınızı, sikim sizin yaşayışınızı, çelinizi, məqsədinizi bilər. Sikim nə qədər ki, sənin sözünü deyən, sən o böyük qardaşlar deyirsən, mənim sikimin başı qarocu, eşidirsənmi? Sikim sənin hər şeyini, sikim onların da bığını, sənin də bığını, qəhbələr bilər. Moskvadasan, sikim sənin hər şeyini, səbir olsa yaxın-yaxın gələcəm, sikim sənin varını yoxunu mən, cırıxları bilər, qulu yoxdursa da piristib nimir yoxdur, sikim qəhbə ağzınızı bilər, obşi pridiyava bildirirəm, sikim sizin şahınızı, qullini tanımayan ailəsində problem olar, cırıq ayayləni sikim sənin, sikim sizin bığınızı bilər, qəhbələr bilər, cırıq, görsən nə qədər harınlayıbsən sənin bilər, sənin niyativini pidir ağzını sikim, sən qulya deyirsən, gəl səni çağıram, amcıq bilər, cırıq bilər, sən bir qulyin bir balaca qardaşlarınla bir görüş gör bilər, sən gör bacını sikirlərmi, sən o apasın deyirsən, ey özünə, gör yaxın-yaxın gəlib apasını, bacını sikirəmmi sən, sikim sənin hər şeyini bilər, sikim o Zaurun da ağzını, sikim o bilət Rafiqin da ağzını, sikim Rüfətin də ağzını, sikim Albertin də ağzını, sikim Şeyh Hamzatın da qəhb ağzını. Cırıqlar, bilət, siz nə qədər harınlıyıbsınız, sikim sizin bığınızı, bilət. Namik siksin sənin hər şeyini, bilət. Rafət siksin sənin varını, yoxunu, bilət. Siz kim sizə qəhbə yığınız, sikim varınızı, yoxunuzu, mənim qardaşlarımın adını ağzınızı alırsınız, sikim sizin yaşayışınızı, bilət. Sikim sizin hər şeyinizi, bilət. Sənin varını, yoxunu sikəcəm qəhbə. Sənin bilə hər şeyini sikəcəm sənin, sənin ananı, bacını sikim, sana can almamış, can verən qəhb olar, səni sikəcəm sənin hər şeyini sikim mən, sikim o böyük qardaş deyirsən, mənim sikimin başları da olar mənim, o böyük deyirsən, mənim qılımı yiyirlər olar bilər, bir dənə böyük qul idi bilər, sikərəm sizin hər şeyinizi naxur, o deyirsən, o Röşən, qara ki, ölüb bizə yaraşmaz onun dalına sevmiş, mən onu doğru kimi tanımırdım, bilər. Sikim sizin qəhb ağzınızı, sizi sikəcəm, bilər. Sizi ancaq bilər canımı ala bilərsiniz, sikim sizin varınızı, yoxunuzu. Sizi sikəcəm, bilər, qəhbə yığını. Qulünü tanımayan, oğru kimi tanımayan, sikərəm anasını, başını. Sikərəm evində oturub siyənini, bilər, qulünü oğru kimi tanımayan. Sikim sizin qəhb ağzınızı, bilər, mən oğru kimi tanıyıram qulini. Namiki, Namiklə Qulinin simasında olan oğruları, Yüskanı bilər, qalan hamı heç kimi bilət mən tanımıram, sikim sizin hər şeyinizi mən, sikim sizin varınızı, yoxunuzu, qəhbə yığını qəhbə, sənin ananı, bacını sikəcəm yaxın-yaxın gəlib, sikim sənin hər şeyini, sikim o yığılısını deyə, qəhbə yığını, o qəhbələr ki, yığılır ey qaro ki, o çayçıda 5 maaş işləyən qəhbələr kimi, o yığılırsınız ey özünüz öz ailəminizə, sikim sizin hər şeyinizi bilər, qəhbə yığını qəhbə, sənin ananı bacını sikəcəm Moskvada, sən kimsən ən mənim qardaşım istirəkə verirsən, cırıq, sikim sənin hər şeyini, sikim sənin varını yoxunu bilər, sənin ananı bacını sikəcəm, qəhbə, qoz bandit bilər, telefon banditi bilər, telefonda karitə görsədib, cırıq bilər, durub sən YouTube-a qoysan, sikim sənin hər şeyini, sikim sənin varını, yoxunu, sikim o, yenə də deyirəm, baba, beləcənə, sikim Şeyh Hamzatın da ağzını, Rüfətin da ağzını, Zaurun da ağzını, Albertin da ağzını, sikim hamınızın qəhb ağzınızı, sizi sikəcəm bilət bir-bir, sikim sizin qanınızı, qarqışınızı, qəhbələr bilət.